Sabahın hayır olsun Azerbaycan. Biz devam edelim dostlar ve verilişimizin artık 3. saatine başlayırıq. Hoş gördük sizi. Her birinizi hoş gördük ve Azerbaycanımızın medeniyeti, mətbəxi, ümumiyyətlə her bir sahəsi zəngindir. Elə hazırda da onun zəngin sahəsi olan turizmdən, mətbəxindən bəhs edəcəyik. Çünkü qonağımız Turizm Bürosunun Qastronomiya Turizmin İdarə Edilməsi Departamentinin rəhbəri Səkinə xanım Əskərovadır. Səkinə xanım, sabahınız hayır olsun. Sabahınız necəsiniz? Hayır, çox sağ olun. Sizin bu enerjili salamlamanızdan sonra daha yaxşı. Maraqlı tarixdə 29 fevral tarixində sizi də salamlayırıq. Xoş gəlmisiniz. Sizinlə biz qastroturizmlə danışacağıq. Ölkəmizin unudulmaqda olan yeməklərinin təbliği, onların gələn turistlərə çatdırılması, bu istiqamətdə görülən işlər, ümumiyyətlə bu barədə ümumi bir fikir səsləndirir. Və etiraf edək ki, qastroturizmin adını, yəni o sözü tez-tez eşitmirik. Biz turizmi eşidirik, amma qastroturizm çoxunda maraq yarada bilər. Elə oradan giriş hissədən başlayaq. Başlayaq, ümumiyyətlə mən bir iki statistika ilə giriş eləmək istəyirəm ki, danışdığımız mövzu nə dərəcədə planet əhalisi üçün, planet turistləri üçün mühimdir, onu tamaşaçılarımıza çatdıra bilək. Tək bilirsiniz, ümumiyyətlə dünyada Ümumiyyə Turizm Təşkilatı deyilən, UNWTO deyilən bir qurum var. İndi adında bəzi dəyişiklik olub Avrora Turasında, amma ümumiyyətlə turizmə rəhbərlik eləyən bir qeyri-hökumət təşkilatı var və onların zaman-zaman müəyyən statistikaları çıxır və sonuncu statistika yəni pandemiya dönəmindən sonra göstərir ki, dünya turistlərinin 93% bu turizm növünə bilərəkdən və yaxud da bilməyərəkdən müraciət edir. Çünki biz turist kimə deyirik? 24 saat bir şəhərdə, bir belə deyək, destinasiyada zamanını keçirdən şəxsə turist deyilir. Və bəzən ola bilir ki, turistlər görmüşük, məsəl üçün, Azərbaycanımızda da büdcə turistləri gəlir, backpackerlar deyilir. Onlar heç gecələmə yerindən istifadə eləmir və yaxud da hər hansısa bir ictimai yaşayış obyekti və yaxud da turizm nümayiş obyektinə, hər hansısa bir müzeyə getmir. Amma mütləq nə edir? Mütləq yemək yiyir. Qidalanmaq yəni, bəli, qidalanır. Və avtomatik olaraq o bir qastroturizm. Yəni qastroturizm termininin çox yaygın olmamasının, ümumiyyətlə tək bu Azərbaycanda deyil, qastronomiya turizmi deyəndə insanların ağlına bir niş, premium bir anlayış gəlir. Amma halbuki qastronomiya turizmi bir turist olaraq, yerli və yaxud da əcnəbi həyatımızın ayrılmaz bir hissəsidir və biz onu bir refleks halında istəmədik bir qastronomiya turistinə çevrilirik. Çünki getdiyimiz yerdə buradan mən durum Mingəçevirə gedim. Əgər orada qidalanacamsa, avtomatik Mingəçevirin qastronomiya turizminə bir töhfə vermiş olacaq. Ona görə də yəni insanlarda bu bir qeyri-şərti, insan deyə də turistlərdə bir qeyri-şərti refleksə çevrildiyi üçün insanlar heç vaxt böyütmür bunu ki, mən təbiət turizmçisiyəm və hal-hazırda hikingə gedirəm, alpinizmlə məşğulam və yaxud da ki, mən çimərlik turizmi üçün çimərliyə gedirəm. Çünki bu bir turistin orta statistik keçirdiyi, destinasiyada keçirdiyi 24 saatın ayrılmaz təbii bir avtomatik bir prosesə çevrilir. Etiraf eləyək ki, bizim bölgələrimizdə sanki o qastroturizmin inkişaf etdiyini və mətbəximizi daha zəngin şəkildə göstərəcəyimizin şahidi oluruq. Bakıda, yəni çox Avropa mətbəxində nümunələri var. Yalnız bölgədə bunun bu qədər işıq saçması, paytaxta az görünməsi nə qədər bizim qastroturizmimizə müəyyən bir zədə ola bilər? Belə deyək ki, ümumiyyətlə Bakı şəhəri, yəni mən 40 ölkədə olmuş bir insan kimi deyirəm, bu qətiyyən bir tərəfdən baxıb deyilən fikir deyil. Bakı şəhəri megapolis mətbəxidir. Yəni, burada siz həqiqətən dünyanın liderliyini təşkil edən ən azı 20-yə yaxın mətbəxin ən gözəl nümunələrini, yəni Hind mətbəxidirsə, sən onun Bakıda həqiqətən orijinalını tapacaqsan. Çindirsə, həmçinin. Yəni, adaptasiya edilməmiş megapolis mətbəxləri Bakıda xeylidir. Ona görə gözümüzə elə görünür ki, Bakıda tutaq ki, qastroturizm regionlara baxaraqdan daha sönüktür. Amma xeyr, tam əksinə bu boşuna deyil ki, TripAdvisor kimi bir turizm portalının Travelers Best Choice adlı, yəni səyahətçilərin ən yaxşı seçimi adlı bir sorğu keçirilib 2023-cü ildə və Bakı, Roma kimi, Barcelona kimi onunluğa düşüb. Yəni bu sizin bizim keçdiyimiz... Bu bir mübaliğə deyil də? Xeyr, yəni bu sizin bizim, yəni tamaşaçılar daxil də ola bilər. TripAdvisor hər il səyahətçilərin belə də yazısından, üzr istəyirəm ingilisində ifadə eləməliyəm, çünki belə gedir. Travelers Best Choice, yəni səyahətçilərin 10 istiqamət üzrə ən yaxşı seçimləri. Onlardan biri qastronomiyadır və Azərbaycan ora həmin o siyahıya düşüb və Bakı şəhəri düşüb. Çünki bu nədən alınıb? Təbii turistlərin sosial media üzərindən, yəni həmin qeyd etdiyim platformalar üzərindən qeyd etdiyim rəylərə əsasında. Bura nəsə təsir eləmək və yaxud da heç bizim özümüzə də sürpriz oldu və biz belə deyirik, işimizin nəticəsini görürük belə məsələlərə. Bu realiyyətdir. Bəli, ona görə
göre de belə deyək ki, daha çox ümumiyyətlə qastronomiya turizm halqasına baxsaq, yəni dəyər zəncirinə baxsaq, ən sonda gələn zəncirdir. Nəyə görə? Çünki mədəniyyət, etnografiya, folklor, təbiət, iqlim bütün sanki amillər birləşərək qastronomiya turizmini gözəlləşdirməyə xidmət edir. Çünki siz bir qastronomiya oturub, məsəl üçün deyirəm, Qarabağda bir Qarabağ quzusundan əgər bir İbrahim Xəlil kababı yeyirsinizsə, burada birinci faktor nədir? İqlim. İqlim təsir edir ki, Qarabağ quzusu spesifik bir dada malik olsun və hətta biz onu dünyanın dad gəmisi siyasına, necə abidələr UNESCO siyasına düşür, yeməklərin də biomüxtəlifli nümunələrində öz siyası var dünyada, İtaliya tərəfindən koordinasiya edilir və dad gəmisi, Ark of Taste adlanır. Yəni bunu biz yox, İtalyan ekspertləri biz namizətli vermişik və onlar onun dadına həqiqətən bayılıblar ki, bu nə cür bir iqlimdə formalaşmış ətdir. Bir də Səhnə xanım, etiraf eləyək ki, əgər turist gəlir, həmin dadı dadırsa və onunla asasiyası olunacaq da, yadında bəlkə də ən çox onunla qalacaq. Tamamilə razıyam. Gəzdi, tarixi məkanları gördü falan, amma o yeməklə, məsələn, gəzdiyimiz ölkələrdə olub da bizdə ki, ölkəni xatırlayanda avtomatik həmin yemək sənin yadına düşür. Çünki o dad damağında qalır misalı var da. Dad reseptorları çox mühimdir və bir yeməklə iqlim, etnografiya, folklor, tarix və həmin əhalinin gündəlik həyatı. Çünki tez-tez biz eşidirik, siz hər gün, məsəl üçün, ad çəkməyəcəm, bəzi ölkələrin iqtisadiyyatına buradan heç nə demək fikrim yoxdur. Amma həqiqətən bizim qonşu ölkələrdən bura ziyarət edən turistlər, mən özüm çünki turizm bələdçisi olmuşam turizmə ilk başlayanda, siz kabab belə, sizin milli yeməkdir, siz hər gün ət yiyirsiniz, onlara təəccüblü gəlir. O görür ki, bunların həyat tərzi, formalaşması, tarixi proses elə gedib ki, bu xalq hər zaman masasında ən güclü, belə deyək, keyfiyyətli qidaları barındırıb, necə deyək. Bizim bəylərin çoxunda var. Kebabı sevirik. Ətsiz yemək gələndə yiyir onu, sonra da ki, yemək haçan olar. Bəli, bu amma yüksək bir iqtisadi göstəricidir. Çünki biz indi turizmdən, turizm iqtisadiyyatının bir qoludur. Necə ki, həm mədəniyyət bir neçə sahəni özündə birləşdirir. Və bu özü iqtisadi bir göstəricidir. Bir həyat xalqın gündəli həyat tərzində bu cür şanlı bir yemək ayrılmaz bir hissədir. Və hətta fast foodlarla bağlı da tez-tez fikirlər eşidirik. Kaş bizim milli fast foodumuz olaydı. Etiraf eləyək ki, Qubaya, Qusara gedəndə orada bir dayanacaq var. Qutabları deyirsən. Orada dayananda həqiqətən də bir-birindən dadlı kebablar hazırlayırlar və onu lavaşın arasında sənə təqdim edir, ayaqüstü dada bilirsən onu. Yəni bu da sevindirici bir haldır. İstərdik ki, əslində bizim də elə milli bir fast foodumuz olsun, hansısa bir milli mətbəximizin nümunəsini əks etdirə. Tanıdaq da dünyaya. Var mı belə bir layihə nəzərdə tutmuşsunuz? Ümumiyyətlə, Azərbaycan qastronomiyasında ikili bir fikir var. Çünki bəzi, belə deyək də, klasik baxış malik ekspertlərimiz və yaxud da klasik baxışa malik yerli əhalimiz bildirir ki, xeyr, bizim mətbəx süfrə mətbəxidir. Biz saraylardan, belə deyək, xanlıqlardan gələn bir mətbəxə, ipək yolu nəticəsində formalaşan bir mətbəx sahibi. Bunu heç cürə küçəyə daşımaq olmur. Amma siz çox gözəl vurguladınız ki, 21-ci əsrinin öz trendləri var və biz o küçə yeməyi və yaxud da düzdür, küçə yeməyi ilə fast food, yəni çevik yemək arasında müəyyən fərqlər var. Amma ümumən mən sizi başa düşdüm, kompakt, ayaqüstü tökülmədən, dağılmadan yeyilib dadına baxıla bilən qidadan söhbət gelir. Vaxt azdır, gəzir, həm də qidalanır. Bəli, kompakt və çox çevik. Orada, bəli, mən qeyd eləmək istəyirəm ki, Dövlət Turizm Agentliyi və Azərbaycan Turizm Bürosu bildiyiniz kimi bizim əsasnaməmizdə var milli mətbəx nümunələrinin qorunması və təbliği. Bununla bağlı biz Azərbaycanda və xaricdə 6 ildir, yəni yarandığımız gündən ən top sərgilərə öz milli mətbəximizi aparmağa çalışırıq. Və siz çox bizim məni qabaqladınız. Bu bir dəfə mənə biz nəyəsə küçəyə daşıya bilmirik. Biz başladıq sərgilərimizdə, istər bu qapalı, istər açıq məkanda olsun. Bizim küçəyə daşına biləcək mətbəx nümunələrimizi sınaq kimi əcnəbilərə təqdim etməyə. Bu mərhələli prosesdir. Bəli, mərhələli. Çünki sən birinci geri dönüşə baxmalısan. Çünki biz Azərbaycanlıyıq. Dünya Aşbazlar Federasiyasının prezidenti bir dəfə qayıtdı ki, cənab Qubler, mən bu masada bilirəm hamı nəyi, hansı yeməyi sevir. Hamı da bilmə baxdı ki, burada 20 millət var. Sən necə bilə bilərsən? Hamı dedi ki, siz ananızın yeməyini sevirsiniz. Bu bizim anamızın pişirdiyi yeməkdir. Bizim üçün çox asandır. Görürsünüz necə asandır deyirsiniz, qutab.
Bu çox asan səslənir. Amma texnoloji baxımından baxsaq və bu dünyada qəbul olunan küçə yeməklərinin trendləri baxımından baxsaq, bəzi işlər görülməlidir. Hı-hı. Və o işlərin birinci mərhələsi geri dönüşdür. Çünki biz geri dönüş edib pulsu yoxlayandan sonra müəyyən bir konsept hazırlamışıq. Və hansı yeməklər yoxlandı? Bax, o geri dönüşlər üçün qutab. Qutab, belə deyək, hətta... Belə deyək, indi bəzi idmançıların xüsusi qidalanma rejimi olur, yaxınlaşırlar, fikirlərini deyirlər. Qutab baxmayaraq xəmir, yəni müəyyən bir idmandan kalori, bəli, kalorisi var. Onlar belə yaxınlaşıb bu yeməyin necə sadə, amma təkrarsız olduğunu. Çünki dünyada xəmir arası yeməklər bilirsiniz, nə bilim, minlərlədir. Çoxdur, bəli. Amma məhz qutabın o cür sadə, tez hazırlanıb və dadın əvəzsiz. Burada yenə Azərbaycan məhsulu, çünki biz Azərbaycan məhsulları özümüzlə aparıq, gedib oradan ət alıb onun içərisinə qatmırıq. Yenə Azərbaycan məhsulları öz sözünü deyir və texnikası. Qutab, qutabın 4 cür növü, təbii ki, Azərbaycan milli səhər yeməyinin ayrılmaz hissəsi olan kükülərin növləri, çünki həm soyuq, həm isti halda verilə bilir və yaxud da müəyyən tərəvəz ləvənglərinin növləri. Kabab növləri, bir ona yaxın kabab növünü biz sınamışıq. Çünki burada ətin donması və yaxud da onun quruması, bunların hamısı texnoloji bayaq dediyim kimi. Etnografik və məzmun baxımından siz tamamilə haqlısınız. Bəli, siz dediyiniz məsələlərin hamısını küçə mədəniyyətinə daşımaq olar. Amma biz geri dönüşlər aldıqdan sonra bir konsept hazırlamışıq və növbəti illərdə buna tam texnoloji, necə ki Vietnam dünyada küçə yeməklərinin lideri olan ölkələr var, bilirsiniz. Onlar necə artıq bunu bir trendə çevirib, biz də onun üzərində planlaşdırırıq ki, belə bir məsələyə baxaq. Və tez-tez də mənim dadtığım o lülə kebabı olur lavaşın arasında. Yəni onu tez bazar alıb dada bilsən dadlı olur. Təşəkkür edirik sizə. Mövzu genişliyi, nitqiniz də gözəldir. Adamdan çox danışmaq istəyirəm. Çox sağ olun. Təşəkkür edirik. Yenə görüşərik sizlə. Əlbəttə ki, dadlı təamları dadırıq, amma bəzən o bizə artıq çəki gətirdi.